Azərişıq 1 milyon manatlıq tenderi yekunlaşdırıb. Azərişıq Açıq Səhmdar Cəmiyyəti güc transformatorlarının əsaslı təmiri xidməti ilə bağlı elan etdiyi açıq tendere yekun vurub. Vahid Dövlət Satın Almaları portalına istinadən xəbər veririk ki, tenderin qalibi ATF Şirkətlər Qrupu MMC'dir. Qalib şirkətə 950 min manat ödəniləcək. Qeyd edək ki, bugünə ATF Şirkətlər Qrupunun vergi borcu 3898 tam %91 manatdır.